Dayanacaqda avtobus gözləyən sərnişin Bakubas avtobuslarının ünvana çatma saatını onlayn proqram vasitəsilə izləyə bilirdi. Ona görə keçmiş zamanda danışırıq ki, indi nə həmin proqram işləyir, nə də dayanacaqlarda quraşdırılan həmin o məlumat verici monitorlar. Həmin sistemin quraşdırılması üçün böyük vəsait sərf olunduğunu yəqin etmək çətin deyil. Bəs nə üçün sistem işləmir? Əməkdaşlarımız mövzunu ətraflı araşdırıb baxaq. Artıq bir müddətdir ki, dayanacaqda gözləyirəm. Gedəcəyim avtobus hələ də gəlməyib və nə vaxt gələcəyi də bəlli deyil. Əvvəllər Bakubas adlı onlayn proqram vasitəsilə avtobusun gəlmə saatini izləmək olurdu. İndi isə heç o da mümkün deyil. Əfsuslar olsun ki, son zamanlar həmin proqram işləmədiyinə görə biz avtobusun gəlmə vaxtını izləyə bilmirik. Əvvəllər dayanacaqlarda quraşdırılan bu monitorlar vasitəsilə də avtobusun gəlmə saatini görmək mümkün idi. İndi həmin monitorlar da işləmir. Hər halda avtobusları izləyən sistem var idi. Bu sistem sərnişinlərin işini asanlaşdırırdı. Məsələn, sərnişin biləndə ki, avtobus biraz gec gələcək, gözləmə imkanı olmayanda alternativ variantdan istifadə edərək mənzil başına vaxtında çata bilirdi. Ən azından heç psixoloji rahatlıq tapardıq, belə ki, saat neçədə gələcək, neçə dəqiqə gələcək. Bəs avtobusların izlənməsi sistemi niyə işləmir və ya proqram bərpa edilə bilərmi? Bakubas Məhdud Məsuliyyətli Cəmiyyətin mətbuat katibi Qabil Babay bildirdi ki, proqramda yaranan problemin həlli istiqamətində iş aparılır. Bakubas.az saytında yenilənmə və təkmilləşdirmə işləri aparılır. Bu çərçivədə Bakubas MMC-yə məxsus avtobusların hərəkətinin Bakubas.az saytından izlənilməsinin təmin olunması istiqamətində də iş görülür. Yenilənmə və təkmilləşdirmə işləri yekunlaşdıqdan sonra avtobusların hərəkətinin izlənilməsi mümkün olacaq. Əslində isə bu sistemi bütün sərnişin daşıyıcılarının yaratması arzu olunandı. Nəqliyyat üzrə ekspert Elməddin Muradlı deyir ki, Bakı Nəqliyyat Agentliyi vahid bir mobil tətbiq yaratmaqla əhatəli sistem qura bilər. İnsanlar öz marşrutlarını rahat şəkildə izləməlidirlər. Bu monitor vasitəsilə də ola bilər, mobil tətbiq vasitəsilə də ola bilər. İstər Bakubasın, istər digər daşıyıcı şirkətlərin hərəsinin ayrı-ayrı mobil tətbiqi olmamalıdır. Hər halda bu xidmətin də təşkili ilə sərnişinlərə xidmət səviyyəsini yüksəltmək mümkündür. Çox sadə təcrübənin tətbiqi ilə bunu etmək olar. Yəqin ki, aidiyyatı qurumlar bu barədə düşünəcək. Ağcəl Əsgərli, Rahil Bəhluzadə, Əziz Əzizov, Pərvin Əsgərli, ATV Xəbər.